Məni günahlandıranlara aitdir sözüm. Mənə deyirlər ki, irad tuturlar ki, iş hər yerdə var da, gedişdə, günəndə. Mən onlara deyirəm ki, ay çındırın balaları. Əgər işi hər yerdə varsa, o kənddən gələnlər var, zırk kəndçilər var, şəhərə gəliblər. Allah onlara verir. Elə bilirlər ki, bunlar da adam olublar. Çətdən əgər hər yerdə iş varsa, oturmuşdun xarabanda oturmuşdun da. Otururdun xarabanda, işləyərdin də. Nöş gəlirdin ki, Bakıya. Bax, sən gəlməsən Bakıya, sənin kimi o məni günahlandıranlara aiddir. Hamıya aiddir bu. Sən gəlməsən Bakıya, Bakını zibilləyirsən. Sənin kimi zibillər Bakıdadır. Sənin kimi zibillərə görə Bakıda iş tapa bilmərlər də. Işte. Sən otursaydın xarabanda, əgər deyirsənsə, iş hər yerdə var. Oturardın xarabanda, kəptə o palçıqlı yerdə oturardın, işlərdin, dolanardın da, nüşkəlirtin başçıya. Və o gedirlər xarici ölkələrə, məni günahlandıranlar o gedirlər xarici ölkələrə. İş Azərbaycan da hər yerdə var. Yaxşı Azərbaycan da əgər hər yerdə iş varsa, otur Azərbaycan da nüşkədirsən xarici ölkədə öz və iş axtarırsan. O cındırın balalarına deyirəm ki, məni günahlandıranlara aittir ki, siz mənim yaşayışıma baxın da görürsüz nə vəziyyətdə yaşayıram. Dururlar məni günahlandırırlar çünki iş hər yerdə var. İş hər yerdə varsa oturardın xarabanda, o kəhdən gələnlərə aittir. Məni günahlandıranlara aittir ha. Hamsını aittir. Oturardın xarabanda işlərdin də, gəlməzdin Bakıya da. Çox mənim yaşayışıma yenə deyirəm, yaşayışıma baxın ki, görün nə vəziyyətdə yaşayıram. Mənim bütün videolarımı izləmək üçün kanalıma abunə olun və bütün videolarımı izləyin.